Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müzəffər ordumuzun işğaldan azad etdiyi Şuşa şəhərinə içməli suyun verilməsinə başlanılıb. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətindən məlumat verilib. Şuşa şəhəri işğaldan azad olunduqdan sonra şəhərə içməli suyun verilməsi tam dayanmışdı. Belə ki, düşmən şəhəri tərk edərkən Şuşanı içməli su ilə təmin edən magistral su kəmərini də sıradan çıxarıb. Yaranmış içməli su probleminin həlli məqsədi ilə mütəxəssislər Şuşada araşdırmaya başlayıb. İlkin olaraq Daşaltı kəndinin içməli su təchizatı sistemi araşdırılıb. Aparılan təftiş işləri nəticəsində su təchizatı sistemində baş vermiş qəzalar aradan qaldırılıb və noyabrın 12-sində suyun verilişi təmin edilib. Eyni zamanda Şuşa şəhərini müvəqqəti olaraq su ilə təmin etmək üçün Daşaltı kəndində su doldurucu məntəqə də yaradılıb. Şəhərin bir hissəsinin su təchizatı artıq təmin olunmuşdur və eyni zamanda şəhərin relyefcə yüksək hissəsində yerləşən tikililərin su ilə təmin olunması üçün ambar kompleksi ərazisində nasosların istismara buraxılması məqsədi ilə generatorlar quraşdırılacaqdır.